Salam əziz dostlar, təzə bir video ilə xidmətinizdəyik. Bugünkü videomuz dəyərli qonağımızın istəyinə görə elə öz dilimizdə qərar oldu ki, biz danışaq. Video öz dilimizdə olay, ona görə alo dostlar da ki, başa düşmürlər, üzrlü saysınlar. Dərhal, bugünkü videomuz belə olacaqdır. Mən bəhs edilməmişdən qabaq sözü də çox uzatmıram. Bir xatırladım ki, kanalımıza hətmən subscribe eləyin, yəni kanalımızı follow eləyin. Əgər bir suali olsa, elə bugünkü mövzuyum orada, hala hər hansı bir mövzuyum orada hətmən komentlərdə yazın. Bugünkü mövzuyu suallarına da hala ya elə qonağımız özü zəhmət çəkər komentlərdə cavab verər, ya mən suallarınızı yönləndirirəm. Cavab verərlər. Mən sözü uzatmadan, Goldellə sözü verən dəyərli qonağımıza əvvəl özlərini mərif eləsinlər, sonra da ki, idamə verək suallarımızla. Salam əzizim, xidmətinizə əziz dostlara. Meysam Təbriziyəm, xidmətinizdəyəm. Dediniz ki, mərifə eləcən. Valla, nə mənə mərifə eləyim özümü? Özünüzü harada oxuyubsunuz, Türkiyədə nə oxuyubsunuz, Türkiyədə nə olaq, nə İranda nə oxumuşdunuz, ya elə kullan Türkiyədə eğitimi başlayıbsınız, ya necə? Bəli. Yox, mən yüksək lisansı getdim Ərzuruma, zəban və ədəbiyyat ingilisi. Elə oxumuşdum, elə lisansı da, yüksək lisansı da. Ərzurumun orada Atatürk Üniversitəsində biz orada 2000 neçə idi? 2010-da girmişdi xeyr. Təzə aldılar bizi. Yəni neçə ildən sonra bir vəqfə var idi. Boşluq. Ondan sonra bizi aldılar. Ərzurum xidmətisə. Ondan sonra da keçdik dərsə, dərs deməyə filan. Yəni dərheyni məsələn o şey, dərs məsələn dərs oxurduq. Elə dərs də deməyə başladıq bir qədər məruf. Ondan sonra da keçdik İstanbula. İstanbulda da bir 7-8 il qaldım. Axırda da ki, nə deyirlər ona? Zat deyirlər də, reverse migration deyirlər, nə deyirlər ona? Mühacirət-i məkus. Mühacirət-i məkus, həyə. Mühacirət-i məkus olubdur. Hələ İrandasınız, hələ? Hələ İrandayım. Hələ İrandasınız. Mən Ərzuruma gəlməmişdən qabaq nə mən oxumuşdunuz İranda? Zəban və ədəbiyyat ingilisi. Ərzurumda da bir dənə izahələndi. Zəban və ədəbiyyat və fərhəng ingilisi. Fərhəng ingilisi. İrandan sınavı olmuşdur. Təbrizdə idi. Təbrizdə. Çox gözəl. Danışqaza Təbriz. Çox da gözəl. Bəd, xub, əvvəl sualdan gəlim. Elə lisansdan hala Ərşədə. Bərhal elə lisansizin intixabı bahis oldu ki, Ərşəddə bu işləni beni o intixab eləyəsiz. Yəni, üçün, məsələn, bəzən olur, uşaqlar oxuyurlar ədəbiyyat gəlib, məsələn, hala ya Türkiyədə, ya ayrı işlərdə müdiriyyət, MBA, bu cür işlərlərə gedirlər. Və siz elə ədəbiyyatdan başlayıb, ədəbiyyata da idamə veribsiniz. Nəcə oldu ki, İranda ədəbiyyatı seçdiniz və necə oldu ki, Türkiyədə də ədəbiyyat idamə verməli qərarına gəldiniz? Çox gözəl bir sual. Arzu olsun, sən xidmətiyən, biz elə özümüz Hitler zamanlanıq. O zaman mən Urmiyədə, bir danışqahidə, hətta fikrim sevimi nəzərdə, mən təcrübə oxumuşam. Hansız oxumamışıq. Gələnci var idi. Oraya mən o zaman sərfdən mələrdə filan, Behməkan. Mənim də şədidən əlaqəm var idi zəbana. Mən qanun zəban tutarmışam da Allah qoysaq, qədimdən. Biz çox-çox dağın tamıyıq filan. Orada mənim, yəni dər ki, əz, məsələn, zəbanın müxtəlif rüştələri nədir, nə deyil. Onları biz bilmirdik. Vaqən, indi ki, mən internet, o YouTube filan beyman yox idi vaqən. Hələ çox biləni mən idim dostlar arasında. Filan, mənim poştiban deyirlər də, poştibanın özü, mən münhəsirən zəban konkuru verdim də, poştibanın ədəbiyyat oxumuşdu. Bu fəqət də gündə təhvil edir, teaching-ə ötürsən, məsələn, ədəbiyyata, sən teaching oxusan, fəqət teaching olarsan, amma ədəbiyyat oxusan, həm teaching ol edə bilərsən, həm məsələn, translation edə bilərsən, həm bir qolu məruf elə ədəbiyyatda da gedərsən qabaq. Mən beyni yedi, mən dedim, o mənə mühim də, fəqət elə ingilisi olsun. Yəni, zihniyyət bu ilan, amma ingilisdən vaqən mən elə uşaqlıqdan ləzzət aparırdım və elə çox əlaqəm var idi bu rüştəyə. Elində də, yəni, var idi deyəndə biraz tərsə düşür. İlan, bu mənə elə hidayət elədi bu məsirə. Və sonra bir ailə adamdan, ustadlardan eşitdim ki, ya, sən əgər istəyəsən, məsələn, əbəttə bu söz indi təribən nəqz olub, ha, özü ki, mən eşitmişəm. Deyəcək, sən qol gələr akademisyən olasan, sənin gələk axır işlərin rüştən
Bir tane işte ola. Yani aynı işte ola. Aynı bölümden olasan. Yani Ha. olmaz mesela. Ona rağmen Bu tür bizim değildiler. gelen elde değil, ben hop şey değiller. Zaten değerli bu dışa sen rişti erşet gelen doktorayla murtabit olayan. Murtabit olmasa sen apply vermek için sonra sen gidersen doçent falan olasan. Bilirim. Şayet biz biraz ayrı başa düşmüştük. Ya mesela bulan menzurları buydu ki sen eğer istiyorsan çok güçlü bir mesela akademisyen olasan senin göre mesela ahir iki tane zadın mekten göre bir ola daha iyi ol. Murtabit olan. O Özür dilerim. ben yok emin ol aslen. Murtabit diyende bir de mesela teaching de İngilizcedir. Biz de teaching okumuştuk mesela edebiyatta. Yani siz kadar teaching'den teaching okumamışız var yani. İşte faaliyette de. Çünkü 700 vaatte de okumuştuk. Ondan sonra çok şeylerimizde de ayrı işte ayrı İngilizce okuyan işlerde de var idi pek oğlum Maruf. Biz de okumuştuk seçimin helasından biraz ama bizim ağırlığımız ile edebiyat idi kullan. O ona göre usta da dediler aslında ahir iki de bölümümüz ile bir olsa daha güçlü olarsız, daha kudretli olarsız. Ve burada ayrı bir söz ben görmürüm yani düz bir sözdü. Ama bunun bu manaya gelmiyor ki sen mesela sen fok lisansın, yüksek lisansın, mesela teaching okuyorsan, doktoranı istesen, mesela cidden sen edebiyat okuyorsan, ya vice versa, sen bereks diye, ya ayrı mesela zaman şinası diyorsan, ya sen translation diyorsan filan behmeçan. Olabilir. Ama hop sen nakkeden demeye sözün olacak. Hop, o iki birden mesela Picasso'ya getirdiler o zaman yanına dediler ki sen ben bir açtım etsem. Ben demişim bile yok. Portresi. Edebiyata girdin de cep başlık danışmana da. Onun portresini tercih bir 10 dakika çok kısa zamanda tercih verirler, tahmin verir. Diye çok güzel tercih sen bağlan sen ustasın filan bir. Bana da tercih verir filan. Diye hop neyse dedi mesela bu kadar. Hala yadımda değerler. Ya ho bu geç hafta da pulu ben hardan alacağım sana verim. Sen 10 dakika burada buna zerelerden vakit koydun. Baba bu değil şey, bu 10 dakika değil şey. Bu 30 il alavi 10 dakikadır. Hop. Hazırdır. 30 Tecrübe. tecrübe sana 10 dakikada diyelim mesela sen açtın sen şimdi sen de hemen söz. Şimdi sen nece istesen bir işte muhafif olsan ki o işe çok vakit koyasan da. Şimdi ben ne şekilde ders desem şayet tecrübem ola. Ben çok az lazım mesela akademik bir tane ELT kurtaranla benim çok sözüm olmayacak. Olamaz yani çok. Tecrübe de hayal. Koyar şefteye. Aa sen ne zannedin? Benim ne zannedim budur? Onun ne zannedim budur? Ben de çok akademikte yok. Biz elim merh. Benim şahsı ne zannedim. Birlikte de yok. Doğru resten diye hiç mühim de. Fark edelim. Benim ne zannedim fark edelim. Özü de. Yüzünü bile hani Katılıyorum. okşuyorlar. Mutab ettiler. Ama farklıydı. Hep Bahsi bana acayip. mesela mutlaka olmaz. Mesela beni hulas edebilir. Çözücün alakası var edilir içeriden. Hala bir miktar avamili muhitte. Avamili muhitin tersiri buydu ki abi. Mesela teaching yerine edebiyat oldu. Ya linguistik yerine edebiyat oldu. Yoksa Genesis Zaban huzasına Evet. alakası var. Alaka var idi, bende. Yani bu tür deyim. Fakat muhit değil. Bir de mesela adamın öz müellimi de çok tersir güzel olabilir. Bu Sen bir tane müellim, güzlü usta, müellim. müşavir bulan olmasın biz faktörü muhite koyduk. Daha o çevre de Muhit bu işe. şey. Dur Hop, ya. şimdi böyle sual asliye. Ne oldu ki o zaman siz Erşad için Türkiye'nin kabiliyatı? Hala ayrı kişiler yok muydu? Ya mesela şerait behteriydi? Veya deyse ki bir doğru edişe internet yok muydu? Ama mesela hop, elhamdülillah internet var. Hala İtalya çok bursa düşüptü mesela. Ne bileyim bir sıra da bazı Bence kişilerde var çok bursa düşüpler. Belki o zaman bu hatta değerli şeyle kapıdan, komşudan, o yandan bu yandan bir şey işitir adam. Siz o zaman ne oldu şey ben. Türkiye'ne tercih ederdiniz Erşad okumağa? Yok, öyle şey dedim mesela internet yokuydu değil ki internet var idi da bu kadar yaygın değildi. Hamur nalında mesela da bu şizat yokuydu bir oğlum Erol. Yani o zihniyeti mesela muhazirat yokuydu. Ama harac edek, neyin yek, ne hansı bir tanrı cehçirek, sifaret ne diye, danışkan ne şimdi. Bula biz bilmirdik diyen de yokuydu vaka. Şimdi bilmem şayet bizim menatık mahrumdu, mütessifane ona göre de. Şayet mesela bizim adamlar, yani hemsinimiz de pirlerimiz. Mesela Tehranlı olsaydı şayet farklı olardı. Gerçekten farklı olardı, ben bu tür hissi seyirem. Bir budu, bir de hop, Türkiye, hop, biz Türk'ük, bu çünkü evvel mesela de, buna ele istinaden bir gol diyorlar. Din, dil, kültür her nemene yakındı da okşuyor da bir gol meğer. Hazırım. Ki bunun da çok düzlük benzer veya okşuyor. Ama
çətinliklər də vardır ki, sən mənə xırda-xırda suallar soruşsan, qabaqda mən bunlara kamil deyən deyirəm. Çünki Olur, söz itir deyəndi. bu. Aynen. Bundan ötəri idi. Ondan sonra da mən o zaman şey elədim, 2014 bərində. Mən də xidmətə zada getdim. Xidməti qutardım filan da, pasapüsəni qoydum qırağa. Xidmətin pasapüsəsini attım o tərəfə. Sonra dedim ki, gəyəm dedim. Bəs. O zaman da mən daha yadımdadır. 3 tane danışqa pəzrək verirdi Türkiye'de. Biri ilə Atatürk idi, biri Çukurova idi. Adana'dı da, şeyim Adana'da, Çukurova'nın adı. Çukurova Adana'da ben. Aynen. Çukurova'ydı, azad idi. Titing idi ama. Titing idi. Şeyden, Bitlisir'de. Bir de Çukurova kendi Ankara çingi var idi. vardı. Bir de Ankara'da var idi. Sonra Ankara üstünden geldi, ayrı kanunlar koydu. Biraz sertinleştirdi filan Behman. Biz de tüm Erzurum bize yakın idi. Mustaram sürdük Erzurum'a filan Behman. Ve biraz söhbet ederdik o yan bu yan. Bir de Mertil'e baktı, ona baktı. Biraz bizi gördü. Ustadlar da mənzur. Biraz Evet. söhbetlerle filan verdiler. Bizi götürdüler. Dediler abi bizi götürür bak filan. Ve Ankara hırs oldu da. Ankara Öyle damarı ikinci hırs oldu. sualda ele bir soru sualda otomatik cevap verdi şey niye Ankara yok niye Atatürk'sün Ankara'nın zaten şey edebiyat fakültesi mesela o şey kampüsü de Sıhhiye kampüsü sen bilirsiniz de meşhurdur tarih coğrafya zaman şinası sen Evet. ezip gelip zamanlar var Evet. danışka Ankara'nın şeyinde edebiyat fakültesinde zamanı hindi ile ne mi öyle Evet. acayip gelip her ne dil vardır da her ne tapılır da mədəni yani edebiyattır da danışka Ankara böyle kulası Aynen. edeyim buradan da edebiyat okumak isteyen dostlar ben olsam edebiyata yani evvel hedefim Ankara olur bilahis yani bidune hiç güne sonra çırayı. O pes yani Erzurum'daki bu Evet. mesele göre tercih ederiz. Türkiye'deki bu mesele göre oldu. Bir tane sual soruşmadan sonra cüz'iyatına gireceğiz. Birincisi bir tane değerli bir silsile sual. Fakat yok ve hayının cevap verir sonra Olsun. cüz'iyatına gireceğiz. Edebiyat okumaktan Tamam. pişmansınız. Edebiyat okumaktan pişman. Bu Fakat çetin sual. hayır yok. Çok çetin. Bilirsen niye? Ahı yok, hayır yok lan. Değil, olmaz ya. O sen cevap Hop, verirsen. onu da Bu belirleyelim. sual Diyelim değil. ki, tamam, onu da belirleyelim. Diyelim ki, ben bir tane danışçıyam. Ve gelin derim ki, mesela ben istedim, zaman ve edebiyatı İngilizce okuyam. Hop, tavsiyeleriniz ne menelde? Türkiye'de yok. Ha, der kolisti zaman ve Ayrı, edebiyatı ayrı okuyam. sual. O suallar hepsi yoktu. Bu kabahçı suallar aslında itimadı yoktu buna. Düz de ayrı sualdı da bu. Bu ayrı sualdı ben hop el kema beş pişman olup olmadı da izin fikrim Yok gösterir yok yok hayır. göstere. Benim nazarım farklıydı. Yani o kabahçı sual çok ağır sualdı. Düzü sağda nezere gelir. Bilmem sen beçe biri değil ama mesela filan başkağı ben çok isterim. Niye? Mesela Barcelona niye mesela ben çok isterim? Ses gitti. Diye sen alıp edece edip Maradona var mıymış, Ronaldinho var mıymış mesela filan Behman bütün kapları alıp beli olup edece edip ondan sonra diyorsun abi ben mesela Barça atıyorum ya mesela ben Real atıyorum filan Behman. Bu sual da ona benzer. Kabakçı sual. Onu atlayak sonra diysen cevap verir Onu sonra mantıklı. cevap yazıyor. Neyim diye ki Allah'a biri nezerdir. mesela size ala peyam verip zahır bana beğen teyim değil ki ben istedim edebiyat okuyam. Ve kişiler de değilim muhim deri sırfen rişliye edebiyat istiyor okuyam. Açıkçası. Mesela kişiler biz koyruk kral. Fakat daha tərəf istiyor rişliye zaman ve edebiyatı İngilizce okuyam. Ne diyersiz Olmaz. tuğsiyeleriniz ne olabilirsiniz? Aa, indi biraz cevapta hop düz irtibat vardı. O bu maaşın geçsin. Zaten ses gelmemiş, şul yoktu. Noise Ses yoktu. yoktu. Yo, noise yoktu. Tamam. Şimdi ben ne işitirem burada. Arzu dostum hizmet yani ki bak bir edebiyattı. O felsefedi ve hunerdi. Art. Bunlar vəz iştirakları vardı. Hop. Yani o adam işi istəyir. Məsələn, bir dənə bir məqaləni nəqd eləyə, bir dənə kitabı nəqd eləyə, bir dənə şəxsiyyəti nəqd eləyə. Əgər bu üç dənə riştədən bir şeylər başarsa, bu çox qudretmən bir adamdır. Hətta əgər üç dənə saydım. Ha, çünki bunlar irtibatdadırlar. Vəli ulumu insanı ilə qol edilir, elə irtibatdadır. Məsələn, mən tez yazanda, ama mən cami şinasından danışdım, mən dindən danışdım, siyasətdən danışdım, coğrafiyadan danışdım, zəban şinası var idi içində, ədəbiyyatın özü ilə içində var idi. Hər nə mənədən danışdıq da, üçün olmaz, tərtərsinə olmur bu. Bu bir məsələdir. İndi tərəf istəyir ədəbiyyat oxuya, bax bir indi, Amerikalıların bir sözü var da, we learn to earn, o.
Nə deyək? Yəni biz istəyirik ki, öyrəcək də ondan pul çıxardaq. İndi əgər sənin zehniyyətin pul çıxartmaqdır, sən gəl biraz daha kapsamlı, daha belə möhkəm fikirləşəsən. Hop bu qəziyyəyə. Yox. Hədəfin budur ki, sən ləzzət aparırsan. Sən əslən şayad o pula ehtiyacın yoxdur. Sən əslən daha da məsələn mədəni, insani, yəni geysən qabağa, o ayrı bəhs olur. Bunları da birləşdirsən, ortanı bulsan, tapsan, onda biraz işin rahatlaşar. İndi mənzurum budur. Əgər sən istəsən ədəbiyyat oxuyasan, fəqət sevfən buna ki, bağın maaşın səs gəlmir. Yo, mən eşitdim. Hop, sən əgər sırfən istəyirsən ki, ədəbiyyat oxuyasan və ki, bundan məsələn gələsən pul çıxardasan xavərmiyanədə, ki, elə bu məmləkətlərin arasında bizim zadımıza çox uyğun bir məmləkət Türkiyə ola bilər, kulli halətdə. Dili, fərhəngi filan, mehman yaxınlığı filan, mehmanı. Mən deyirəm, yox, ədəbiyyat oxuma. Müstəqim sür teaching-ə. Yox, mən istəyirəm doktor. Doktora oxuyam, mən istəyirəm akademisyen olam, akademik bir şəxsiyyət olam, tez yazam, bunu eləyəm, onu eləyəm, qətən oxu, qətən oxu. Amma qop, burada bunu da deyim ki, sualın şayət cavabın bir qismət, bir ari zaviyyədən də ola bilər buna cavab verəsən, yəni rəqdi vardı. O da budur ki, mən əgər qayıtsaydım dala, ki, həmən sənin o sözün də olur da, ədəbiyyat oxuyardın ya yox, bunu kanun Mən danan varam ki, yox, vağan oxumazdım, yox, özü də. Bən əsas indiki əlaqəm, mən zəbanşünası oxuyardım. Linguistics. Yəni, zəbanşünası, linguistik oxuyardım mən. Dərslərim o zaman. Son ədəbiyyat, Xavərmiyanədə yeri yoxdur. İranda çünki əsən söhbəti edəmə, Türkiyədə yalanlandı. Yəni, Xavərmiyanə sıfır, kutulub. O. Ama yok, Aslında. gideceğim Kanada'ya, Hindistan'a, Amerika'ya filan Behman. Orada saat çalarlar, düzgün de burs verirler. Ondan sonra, elbette doktoraya ha. O size çok çetin olur, yüksek lisanstan gidiyor. Hatta lisanstan da burs alabilirsen, çünkü yani nokbu olasan da, yani okulada çetinde. Doktora manzurumdu filan. Zaten adam ile akselen Amerika'ya Verir. zaten Amerika ile doktoraya verilen viza verir İranlılara. Yani o bizlere Ha. her giriş alsan da viza verir. Öyle bir müşkül de var öyle. Vermedi. Sen bu kişiye gelirsen sana mesela burs verir, fan verir filan edir. Niye? Yani o rişteden sahab çıkır değil mi? O rişten mühim bir rişte. Sen Yatırım camiye yaptı 3 tane da. adam tahlil edeceksin. 3 tane makale yazacaksan, 3 tane tahlil edeceksen mesela. O. Yani orada bir rişte. Bad yokumuzdu bak. Sefih riştemiz yoktu. Benim dostlarım vardı Amerika'da. Mühendis idi, getdi iktisada. İktisat da değildi. Modeliyet Müdiriyet idi. olmasın, Müdiriyet yani. işletme, management. İş. Aya, business administrator Business idi. administration, aynen. Müştahsı işletme olur ki elimde. Yok. Yok, Business Administration'ı Öyle. Master'da MBA değiller. Master of Business Yok, Administration. Türkçe nerede? Türkiye'de işletme değiller, işletme değiller. İşletme, ha, onu dedim de. Filan, taraf mühendisti. Yani fok lisansı mühendisi sanayisi var. Ben de Sami dostlarımdandı. Birden durdu gitti Amerika'ya filan. Behman, müştahsını tahir verdi. Orada danışdı baba bu fakat İran'da da Türkiye'de de məxsusən İran'da da bu işte hoş duruş ya ne bu işte hoş diye bu işte pisti vaxtı sana burs verir ya o işte mühim bir işlerdi da yani işlerimiz yoktu bak bu nesnen silin mazizden yani xub daxili parantez bu xabar miyaneye için danışır ama Hazırım. bizim zaman ben dahi şəstim de dahi şəstin zamanında zaman okumağın ağrı probiyası var idi. Yani Ayrı bağlanmayacaksın havası gözüne. var. Ay filan mesela yazan oku. Hayır. O aradan getdi. Hoşumasın öyle çıktı. İnternetler çıktı. Ondan sonra hala qabaqda yine danışarak mürtəbit olsun. İstemem de Hazırdır. bana sözler diye. Hop, Falan bu mı? hala rişten mi var üstünde? Dərk ol, deyersiz, sadece haber miyana da xulası eləyə. Vacib haber miyana da qalacaqsız, tavsiye eləmirəm. Məcəlin işi deyib, əcaq gedərsiniz. Əcədə yox, hədəfiz budur ki, məsələn, elə hala ya ərşəddə var bəndili yığasız, ya gəlsən imkanınızla lisansdan gedərsiniz, doktoraya gedərsiniz, Amerika'ya, naxşan native ölkələrə tavsiyə edirsiniz. Xob, Ben tosun. bu ədəbiyyat mühürlüğündə, təhsillər Türkiyə mühürlüğündə nə deyərsiniz ki? Məsələn, indi xob, bərhal elə bizdə biraz şeydir, daha elə qohumdan filandan, məsələn, filan kəs gedib, qoy bir geyim ondan danışım görüm. Hələ mən də sizin bir kiçik qardaşınız. Yarın deyirəm ama mən istəyirəm gedəm Türkiyədə oxuyam. A, tövsiyən nədir? Gedim, getməyim. Nəzərin nədir kullar?
Bu da o geçen suallardandı. Erzurum Sıxıntı 13'e de gelirdi tozif. Bak bura. Bizim zamanın şeyine, yani Vurudiye 2010'dan, 2010'dan, mesela 2024 bir değil. Yok yok, biz Olunmaz. feilhal. Ama biz feilhal vaziyatı Bak benzer bunu seviyeye. diyemezsin. Zira bak bunu demeliyim. Bak bir, ben hava danışır, hava sohbet edirəm. Ben o zaman sohbet edirəm de. Yani az lazı təhsili, ha, az lazı karı ayrı sualdır. Hop, Evet. təhsil. Bak o zaman mesela doları ben yardıma gelip liraya xırdalayanda, dəx yardımdadır da. Aslında onun maksat yok idi. Nəzru, mesela bir cürüydü. Bak, 1.3, 4. Sal Mesela neçəydi? Dozar dert dediniz daha. 1.42, Dozar dert, 2010. dozar yazdı. Ha, 2010, hayır, Hayla o zaman. o zaman o tuttaydı. Bəli. Ha. Mesela liranın özü mesela da 1000 tümen idi. 900, 1000 tümen. O da oran idi. Ho. Bolluğu idi ondan sonra. Ben əkizlere, ben əkkası deyirəm filan. Əkizlere şey bakıyorum mesela geldim əkizlerine. Mesela ha, bolluğu idi. Ho. Bizde danışçı yok. Danışçının pulu olmaz. Ben yani, hop indinin danışçısı da neynəsin? Ho. İndiki danışçı mesela himayet mesela himayet olur da genelde boşdur. Genelde bekardır. Dersin Ho. ha. Çok çetin olup. O zaman ödül değildi. Her şey ucuzuydu. Ondan sonra şayet Erzurum'uydu ona göre ha. Ben hop preferiz Türkiye'de daha. Sen Ankara'da olsaydı hop mene iş seçeneği olan asalda sokularda da düz de yani ne diyorlar potansiyeli ne diyorlar Ha, o derhal çeşitli hazine çok oldu, fırsat da çok oldu olanaksız. derhal da öyle. İş Çeşitli yaptığımızda. olasılığı. Olasılığı he. Zattı. İş imkanları baba ne diye olasılığıydı. İş imkanları çok olasıydı tabii ki oğlum Erf Odur, Ankara'da. odur. Nispet bir mesela Erzurum. Hayır, bu zencile gelir de En İstanbul, dostum. İstanbul'da değil. Herhalde hazine soğuktu, herhalde fırsat da soğuktu. Olmadı. Fırsat da çoktu. Hala onu bahsedelim bundan sonra. Nazirli sualımı itirdim. Bir şeydi soruşunu. Aa, Türkiye isteyeceğim canım okuyan, nazarım ve tavsiyen nerede? Aha. Aha bak bir Türkiye'ye. Bak bir tane zalim bir söhbət var. O da budur ki, insanlar niye mühacirət edir, niye götür? Buna göre götürürler ki, mesela İran'da, İran'dan daha yaxşı olay yaşamı da zindiganlığı, düzdür. Ben. Sen İran'da da mesela əsabın kurdu olacak, Türkiye'de de əsabın kurdu olacak. Niye gurbet seçersen? Yani bunu buna yetişen. O? Yok. Çoktan o Türkiye'de merkeze yetişmişim. Türkiye'de ben o zaman sana deyirdim da, bir dakika gəbirli hala. Türkiye'de bir tık daha İran'a göre əgər sən şeyin sazdı, onu nəzərdə ala bilərsən. Ama, mən ki özüm elə uşaqlıqdan Türkiye'nin kanallarından, ve bol deyirlər, televizyonla büyüyen bir adamam, Erzurum sən xidmət yani. O zaman fərq gelirdi, varan fərqli idi. İndi ödür deyil. Yani, təhsubu da istəyirsən baxasan, mən nə cür salıram, çıxıram, görəm olmur. Əzazı Görəm iqtisadi ki, daha çox deyirik da. Dərbaba bizə əz məsələn lazım iqtisad çox dər. Faktori istəyirsən. məsələn şey bu Ola. yox. Məsələn siz deyirsiniz təəssübü baxaq qəziyəyə. Mən dedim ki, xoş da bu iqtisad işə işə də bu təəssüb fərhəng filan bilir. İqtisad xarabdır da bunu gələk etiraf eləyək da. Qol gələr ala Xarab. təəssübümüz də O olsa zaman xarab təəssübümüz də deyildi. olmaz. O zaman bəli, getdi o günlər. Onu istəyirsən deyəm, değil mi? O zaman xarab deyildi, değil mi? O zaman bilmirdik. Yedi içirdi dolandı gəzirdi. Vəli xop indi eləmək olmaz. İndi eləmək olmaz. Eləbsə hə bu söz itir də qoldu. Sən bir yerə istədin mühazirət eləsən gəl sənin yaşamın heç olmasa feili halətdən bir tık daha yaşı yola da olmalıdır. Əgər olmur unut. İndi kimlər mühazirət elər? Bax bir mühazirətin əvvəlində çox şeylər xoş şəhərliyən. Bağın xoş gəlir. Bir il. Tataş çatlasın 2 il. Sən yeni olacaq. Xoş gələcək. Ondan sonra da tutulur. Mən çox dedim ha bir il. Yani 3 ay. Ondan sonra tutulur. Niye Ay, indiki tutulur? indiki Yani nesli nesen bir ille soğuk. İndi biz bir nesli çehrmen hızlısına alışmışıq da. Cemaat Instagram'da 30 saniye bakır geçir. Ele o bir ille soğuk. Yani ele nihayet 3 ay 2 ay olsun da hoş bakalım. gelir. Da 2 aydan sonra Böyle. her ne adlı olur. Yani görürük de uşaklar gelir hele. Mesela şeyden gelenler vardı. Labo uzaktan bizim dostlardan var mesela Belucistan'dan taraf durup gelir. O hele o hiç görmüyor Türkiye Ferenci mesela bizim kadar. O bile gelir 3 ay 4 ay sonra da yavaş yavaş her ne adlı olur. Bilersen ha deyip Evet. okeydi.
Bilirsən niyə? İlləti budur ki, o danışcu ki, Alan istəyir de oraya vaxtı boldu, çoxdu zamanı. Amma cibində pulu yoxdur ki, de xərç Pulu deyə. yoxdur Oturacaq mütəəssüfən. bütün. Bu cür olmaz ki. Yəni kimdən mühafizət eləsin Türkiyə? Mənim şəxsi nəzərimə, yəni qardaşım ola, bacım ola fərq eləmir. Bu adam getsin ki, heç olmasa cibində biraz pulu var. Dəqiq malisi o hətta deyil. İndi bir yerə vəslidir, ya pulu var, ya məsələn filan Behman. Support olur Bu her adam türlü. gedər. Hayır. Ya da o şəxs deyir ha, mən. Əlbəttə lisansdan gəlmə. O lisansdan gəlir. Bu cür deyər. Buna varam. 2 il mən elə yüksək lisans, o lisans oxuyaram, qutaracağım. Ondan sonra gedəcəm. Buna varam. Ya Bu düz bir 10 tane hərəkətdir. körpü, 10 tane körpü bulan işte de Aferin. körpünü getirme, 10 tane kalmıyor çöp. burada veya 10 bir tane hedef yani değilsin şey değmez de o burada Ay sen. sen. Dəqiqən. Yəni səncə əvvəldə hədəfin olub. Sənin əhdafın, hədəflərin nə mənədir? Mütəəssüf. Hədəfsiz gedəndə günü qurtarırsan. Sabah gəlir axı. O sabah da heç vaxt qurtulmur. Səhər gəldi 10 səhəri var, 10 səhəri var, 10 səhəri var. Elə gelir Odur da. başa da. Odur işte. Çok sağ olun. Özür dilerim. Vakti be gol derler o oturum oturma üzeridir. Bir cemben değil ya. Herhalde üç gel. Der kol bir işte edebiyat moridinde. Bir Türkiye'ye gelip gelmemek moridinde. Der kol tosiyayızı. Evet dostlar cemben diyeceğim. Hepsini gökçelerimden hatırlatın. Lütfen hetmen kanalımızı subscribe eleyin. Her ne sualınız olsa hetmen soruşun. Esten çekinmeyin. Be gol derler sual cevap soruşmak pulundan değil. Öyle siz ne sual soruyorsanız biz cevap verir. Sözü təzədən deyirəm ustada. Xülasə cəm bən deyil. Yəhbə qol gələr, cüziyyat sualları olsa gene de komentlerde hətmən yazın. Daha cüziyyatı biz qol gələr təyamlarda Daha da çox sağ komentlerde olursa, deyərik. daha da çoxlu ayrı qəşəng sual, gözəl suallar olsa, ayında da bir dənə məsələn bir ayrı bir oturum ataq Sert sənə dərsə, düzəltdim. sert dərsə. Sualların sayısı Hayır. çoxalsa, cüziyyat çoxalsa, gətən ayrı bir oturum zəbd edərik gene. Zəbdilər. Yoxdur. Cəmbəndi budur da, cəmbəndi ərz olsun ruhiyyə cəhkəşi ola, iqtisad cəhkəşi ola, hədəfin ola. Əvvəl məsələ hədəfdir. Bir hədəf keçsən, bombastdır, dead end-dir yani o. Səncə qətən hədəfin ola, onun üstündə hərəkət edəsən. Danışqahlar da, danışqahı, dövləti, hamısı yuxarı. Mən cəhət deyəmərəm, məsələn, Atatürk səfih danışqahdır. Aslında o sözü deyəmərəm. İran qəbul edəmir, qəbul edəməsin. İran müşkülüdür. Gəlirlər onun zəifidir. Aslında Erzurum'da bir şey yoktu ki. Erzurum şəhər və Atatürk danışqahıydı. Yani Erzurum'da bir de elbette o zaman sen biraz Türkiye'nin tezahürde gelirsen ben çoktan olacak etmemişim. Ben 10 yıl olur, 2020'de 10 yıl olur. gitmiştim. Tezahür fark eder de biraz değişir hele. Değişir halatını görürsen ha. O bir tane yol var idi zaten. Vaktimizde bakıyorum elbette burada ha başı Benim işim üstümüzde. yoktu, rahat olun. Yani, o edebiyata girdi mi kutular. Zaten. Bir tane zaten var idi. Adı da Cumhuriyet Caddesi'ydi. Buna uşaqlar adım koymuşlar. Mecburiyet Caddesi. Çünkü mecbursan fakat o zaten. Yani böyle bir şey yoktu. Yani ben hakikaten konsert olurdu, bir etkinlik olurdu, bir şenlik olurdu. Hamısı danışkanın içinde. Ben harica şey görmedim ben. Az var idi, ha az idi. Bir zahmet de bile xere. Yani asli Ya. kendim mesela fakat danışkanın içi, danışkanın içi bir danışkanıydı. Yani tamamı danışkanı zaten elə dövləti, böyükdüler. Ve yuxarıdılar, güclüdüler, qəbirdiler, bizim ustadlar. Əlbəttə bu ayrı bir bəhsə keçir. İndi bir şeylər Əmənzadə ola. Fərq edir də ustadların bir də məsələn ləhcələri qabili bəhsidir, danışları qabili bəhsidir. Bu ay inşallah ayrı bir bəhs olar. O bəli, onu Bəhs. bir arada sen Yəni Kulen Zabar İngilizce der, Türkiye'nin üzerine biz gelip bir bahs edelim. bəhs. Bəhs. Söhbət edir. Ərz olsun. Hazırdır. Bu olur. Onu, dedim ki, əgər, bax, İstəsən məsələn vətəndaşlığa fikirləşirsən, mən əgər qayıtsam, ya mən əgər indidən sıfır eləsəm, sıfırdan başlasam, mən fikirləşməm yox. Sonra vəziyyəti görürəm, iqtisadi və siyasi. Yox, ey balacıyan filan Behman, sənə bağlıdır. Əgər sən vağən bunu kafaya soxubsan ki, ha, mən gərək edəm Türkiyəyə, həm yaxındır, həm eləyə bilirəm orada məsələn bir ev olan filan Behman, o ayrı bəhsidir. Yox, cibimdə pul yoxdur. Ondan sonra ərz olsun sən xidmət deyən. Sonra oxuyacağım nə olacaq? O cür eləmə. Eləmə. Yəni
Hatta gel son lisanstan gel. 2 yıl okuyun. 3 yıl okuyun. Kurtulduk 7. Kurtulduk 7'nin ayrı yeri. Avrupa'ya, Amerika'ya, Avustralya'ya, Kanada'ya. Bilmem Aa, çok çok şey. sağ olun. Çok Mertli olsun. yaşarsınız. Ve goller. Sizi de yorduk. Ben çok geç tuz yata indi. Hala inşallah şöyle tele Maalesef. bulunsa ve gollere talepler artsa. Dediğiniz gibi zihafet soğuktu. Bir o şahsen keyfiyat izindici var, bir hedef var, bir prensip var. Uçatların sert var mügayese edersek İran'dan. Aslında teyit gayri teyit İran bir gaziyası vardı lan. Mesela Danışkan Marmara var idi. 3 yıl bundan kabaca teyit İran değildi. Pezeşkisi elbette. Ve mesela Danışkan'a götürüp mesela Katip Çelebi İzmir'e mesela teyit edilmiştiler. Ama götürdüler bu sefer ile ilin ortasında Gıbrıs'ta bir tane Danışkan'a teyit edilirler. Sen sahibi gelse yok idi. İran'da duralar ilin ortasında bir Danışkan'a teyit edilirler. Ama neler cazibadan almışım yoktu. Ben bunu hemen şey Aslında. uşaklara demişim ama aslında teyit gayri teyit İran miyari ber pis ve yahtılık değil. Çok aslında başka bir sürü başka parametre. Mesela ben özümden Anadolu'da okuyorum. Durdum mesela QS'in rankingine aldandım. Ben diyelim çaş gelmeyerdim Anadolu'ya. Çaş gelirdim mesela Van'da okuyardım. Çaş gelip mesela ne bileyim Zonguldak'ta okuyardım. Bir bele Aynen. mesela eziyetine bel değmezdi. Berhal dostlar bugünlük bu kadar. Ala diyelim hemen komentlerde sorularınızı yazın. Subscribe unutmayın. Bir önceki videomuz Darüsazim ordundaydı. Ayhan Halizade'nin de. Bugün de Ustad Meysen Tebrizi. Zahmet Ustad çektiler. derim ne? Ustad bu. Yok abi ne Görüşürüz söz biz. Fahrettin'de ya. Ustad siz. Kadarsın. Zahmet çektiler. Bizim davetimizi kabul ettiler. Vaktlerini aydılar bizim için. Yine de inşallah hala ve gol değil ömür ve gol şey burasının Farsi diyeyim. Omri İsmet. eğer bağlı başer. İnşallah o bütün bölümlerde hizmetinizde olacak. Çok sağ olun Ola usta. sağ inşallah. Yaşayasız inşallah. Kurbancım Şimdi güzel akşamınız yaşayasın hayırlı olsun. İsmail. Görüşmek üzere. Sağ Çok olun sağ hem olun. sinirsin. Helal. Sağ olun Hakan. Sağ olun Helal. helal.